Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə neftçilərdən 220 nömrəli məktəbin yaxınlığında mənzil təqdim eləyəcəm. Mənzil 5 mərtəbəli daş binanın 3-cü mərtəbəsində yerləşir. Qanuni 2 otaqlı mənzildir. Tam təmirsiz mənzildir. Söküntü işləri də gedib, aboyları söküblər. Kim istəsə alıb təmir eləmək üçün özünə uyğun olan variantdır. Bura mənzilin növbəti yataq otağıdır. Gördüyünüz kimi burada elə o vaxtdan təmir olmayıb. Gün tutan tərəfdir, cənubdur. 5 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. İstilik sistemi mərkəzidir. Xətlər hamısı yenilənib, istilik sistemi. Daş binadır, pol parketdir. Mənzil tam təmirsizdir. Yəni, təmirsiz olduğuna görə də hal-hazırki bazar qiymətinə tam uyğundur. Bura mənzilin giriş hissəsidir. Gördüyünüz kimi, burada mənzilin ayaq yolsudur. Bura isə mətbəxidir. Alıb təmir edib satmaq da olar. Hər cürünə varianta yarayır. Qiymət çox münasibdir, aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.